Ordumuzun qarşısındakı erməni hərbiçilər mövqelərdən getdilər. Ermənistanın Azərbaycanla sərhəddəki ordu bölmələrinin bir qismi hərbi xidməti tərk edib. Qlobal İnfos xəbər verir ki, bunu erməni jurnalist Askan Sarkisyan yazıb. Onun sözlərinə görə silahlı qüvvələri xüsusilə orduya cəlb edilmiş polislər tərk ediblər. Sərhəddə təhlükəli müdafiə mövqelərində xidmət edən polislər ayda 180 min dram, yəni təxminən 790 manat alırdılar. Onların maaşı 60 min drama, təxminən 260 manat endirilib. Buna görə də polislərin bir qismi xidmətdən gediblər. Ermənistanın Azərbaycanla sərhəd kəndlərdə yaşayan sakinlərinə güllə keçirməz jilet paylanılır. Qlobal İnfos xəbər verir ki, bu istiqamətdə Milli Zirih layihəsinin başladıldığı bildirilir. Məlumata görə sərhəddə yerləşən bir neçə kəndə artıq jiletlər və tibbi yardım çantaları paylanılıb. Jiletlərin sərhəd xətlərində yaşayan sakinləri ekstremal vəziyyətlərdən qorunması üçün verildiyi deyilib. Lakin jiletləri paylayan qrupun bunu kimin göstərişi və nəyə əsasən etdiyi məlum deyil. Paşinyan vətəndaşlara səsləndi. Yeni təmir olunan küçə və səkilərə zərər verməyin. Ermənistanın baş naziri Paşinyan vətəndaşları yeni təmir olunmuş küçə və səkilərə diqqət yetirməyə çağırıb. Konkretas xəbər verir ki, baş nazir sosial şəbəkələrdə müvafiq video müraciət yayımlayıb. Paşinyan dövlət və bələdiyyə vəsaitləri hesabına təmir olunan yollara növbəti baxış zamanı çoxsaylı qanun pozuntularına diqqət çəkib. O vurğulayıb ki, bəzi insanlar evlərini, dükanlarını tikmək və ya təmir etmək üçün beton qarışdıraraq səkiləri tikinti meydançasına çevirirlər. Hətta bəzi hallarda sakinlər şəxsi məqsədləri üçün yolun hərəkət hissəsindən asfaltı sındırırlar. Ermənistan əraziləri Türkiyə ilə Azərbaycan arasında bölünəcək. Rusiyalı hərbi ekspertlə müsahibə. Rusiyalı hərbi ekspert Aleksandr Xramsixinin Kalibraza müsahibə verib. Konkret az mövzunun aktuallığını nəzərə alaraq həmin müsahibəni təqdim edir. Aleksandr Anatolyeviç, sizcə ABŞ hərbi müşavirinin Ermənistanda müdafiə nazirliyində görünməsinin səbəbi nədir? Aydındır ki, bu Ermənistanla ABŞ arasında davam edən yaxınlaşmanın bir hissəsi kimi baş verir. Amerikalı müşavir hansı funksiyanı yerinə yetirəcək? Bilmirəm. Görünür, o əlaqələri təmin edəcək. NATO standartlarına keçid son dərəcə mürəkkəb və uzun bir prosesdir. Əslində, hətta bütün NATO üzvləri NATO standartlarına keçməyib. Aydındır ki, ABŞ-ın Ermənistandakı hərbi mövcudluğunu gücləndirmək, İrəvanı Moskvadan qoparmaq məqsədi daşıyır. Vaşinqton bu vəzifənin öhdəsindən gələ bilərmi? Artıq Birləşmiş Ştatlar bunu etməyə böyük ölçüdə nail olub. Bəs niyə Ermənistan hələ də KTMT və Avrasiya İqtisadi Birliyindən çıxmaqla bağlı tərəddüd edir. Görünür, hələ bir az qorxuludur. Bundan əlavə, Ermənistan Rusiyaya paralel idxalla bağlı iş aparır. Sizcə İrəvan bir müddət iki stulda otura biləcəkmi? Bilmirəm, bununla bağlı dəqiq tarixləri proqnozlaşdırmaq asan deyil. Moskva vaxtaşırı xəbərdarlıq edir ki, Ukrayna ssenarisi Ermənistanın da başına gələ bilər. Ermənistan dövlətçiliyi süquta uğrayacaq. Rusiyanın nəzarətindən çıxsa Ermənistanın aqibəti necə olacaq? Düşünürəm ki, bu ölkənin əraziləri Türkiyə ilə Azərbaycan arasında bölünəcək. Bu necə mümkündür? Asanlıqla, qərb istəsə belə Ermənistanı qoruya bilməyəcək. Sizcə Ermənistanda insanlar bunu başa düşmürlər. Bunu ermənilərdən soruşmaq lazımdır. Qərbçilik çoxdan bir dinə çevrilib. Moskva Ermənistanın bu qədər asanlıqla əldən verə bilərmi? Moskva buraxmayacaq nə deməkdir? Axı Rusiyanın Ermənistana təsir alətləri var. Siyasi, iqtisadi. Mən Ermənistanın siyasətini dəyişmək istiqamətində hər hansı tendensiya görmürəm. ABŞ-ın məhdud hərbi kontingenti artıq Ermənistanda, Zəngəzurda peyda olub. Ermənistanda tam hüquqlu Amerika hərbi bazalarının yaranmasına icazə veriləcəkmi? Amerikalılar ora getməyəcək. Çox problemli yerdir. İrəvan konstitusiyasının dəyişdirilməsinə və Bakı ilə sülh müqaviləsinin imzalanmasına razı olacaqmı? Onların nə qədər oyun oynayacaqlarını söyləmək mənim üçün çətindir. Bu görünür, bəzi daxili amillərlə müəyyən edilir. Onları mühakimə etmək mənim üçün çətindir. Rusiya hərbi bazası gümrüdən çıxa bilərmi? Əlbəttə, istənilən müqavilə ləğv edilə bilər. İclas zamanı Putinə qara xəbər verildi. Kursk vilayətindəki vəziyyət Kiyev rejiminin Moskva və vasitəçilərin sülh təkliflərini niyə rədd etdiyini açıqlayır. Qlobal İnfos xəbər verir ki, bunu Rusiya prezidenti Vladimir Putin Ukrayna ilə həmsərhəd rayonlarındakı vəziyyətlə bağlı keçirdiyi iclasda deyib. O, Ukraynanın bununla danışıqlarda mövqeyini yaxşılaşdırmağa çalışdığını bildirib.
Onların hücumu hərbi məqsəd daşıyır. Səbəbi də danışıqlarda mövqelərini yaxşılaşdırmaqdır. Ukrayna qərb ağalarının iradəsini yerinə yetirir. İlk növbədə Rusiya ordusu Ukraynalıları ölkə ərazisindən çıxarmalı, sərhədlərin təhlükəsizliyini təmin etməlidir. Daha sonra düşmənə layiqli cavab veriləcək. Kurskun qubernatoru Aleksay Smirnov isə Vladimir Putinə deyib ki, vilayətin 28 yaşayış məntəqəsi Ukraynanın nəzarətinə keçib. Qubernatorun sözlərinə görə həmin ərazilərdəki 2000-ə yaxın insanın taliyi məlum deyil. Ukrayna ordusu gəlir, Belqorod boşaldılar. Rusiyanın Ukrayna ilə sərhəddə yerləşən Belqorod vilayətində sakinlər təxliyə edilir. Qlobal İnfoaç xəbər verir ki, bu barədə vilayətin qubernatoru məlumat yayıb. O, sərhəd xəttində vəziyyətin gərginləşdiyini bildirib. Krasnoyarsk istiqamətində düşmən aktivləşib. Kurskdan çıxıb buraya daxil olmağa çalışırlar. Bizim üçün gərgin səhərdir. Sakinlərin həyat və sağlamlığının qorunması üçün onları daha təhlükəsiz bir yerə köçürməyə çalışırıq. Qeyd edək ki, Ukrayna Silahlı Qüvvələrinin Kursk istiqamətində irəlilədiyi deyilir. Kurskda Rus qadının Ukrayna əsgərinə bu sözü şoka saldı. Görün nə dedi. Rusiyanın Kursk vilayətinə daxil olan Ukraynalı hərbiçilərlə təxliyə oluna bilməyən yerli sakinlər arasında maraqlı dialoq baş verib. Axaras xəbər verir ki, iki yaşlı qadın Ukraynalı hərbiçilərdən onları aparmalarını istəyib. Ukraynalı hərbiçi isə texnikanın sursatla dolu olduğu üçün onları apara bilməyəcəyini deyib və qadınların birindən Ukrayna dilində danışmasının səbəbini soruşub. Qadın isə Ukraynalı olmasa da bu dili bildiyini söyləyib. Sonda əsgərin Ukraynaya eşq olsun çağırışına da qadın müsbət reaksiya verib. İsrail adından Azərbaycanla bağlı yalan məlumat. İsrailin öz hərbiçilərinə Azərbaycanda qalmağı qadağan etməsi barədə yayılan məlumatlar dezinformasiyadır. Axaras xəbər verir ki, bu barədə Medianın İnkişafı Agentliyinin yaydığı bəyanatda qeyd olunub. Bildirilib ki, son dövrlər bəzi ölkələrin media resursları mötəbərliyi şübhə doğuran mənbələrə istinad edərək, Azərbaycan barədə həqiqəti əks etdirməyən, yerli və beynəlxalq auditoriyanın ictimai rəyini çaşdırmağa yönəlmiş məlumatlar yaymaqdadırlar. Dezinformasiyanın təsiri altında İran International Televiziya kanalı, habelə The Telegraph nəşri və Kan agentliyi Azərbaycan barədə beynəlxalq jurnalistika standartları ilə bir araya sığmayan informasiya manipulyasiyası həyata keçirib. Güya İsrailin öz hərbiçilərini Azərbaycanda qalmağı qadağan etməsi barədə dezinformasiya yayıblar. Vurğulanıb ki, Azərbaycan ərazisində hər hansı bir xarici dövlətin hərbi kontingenti mövcud deyil və bununla bağlı yalan məlumatlara söykənmiş informasiya manipulyasiyalarını ciddi şəkildə qınanırlar. Eyni zamanda bir daha diqqətə çatdırırıq ki, hansı ölkədə fəaliyyət göstərməsindən asılı olmayaraq, media məlumatları paylaşarkən hamı tərəfindən qəbul olunmuş jurnalistikanın vahid etik prinsiplərinə əməl etməlidir. Bu tipli klassik dezinformasiya nümunəsi olan materialların sosial şəbəkə segmentinə sirayət etdikdən sonra bəzi yerli media subyektlərimiz tərəfindən təkrar tirajlanması yol verilməz hesab edirik. Bəyanatda cəmiyyətə yalnız rəsmi mənbələrin verdiyi məlumatlara inanmamağa, jurnalistləri, ictimai fəalları bu kimi hallara qarşı hər zaman prinsipiallıq nümayiş etdirməyə, saxta və yalan məlumat əsaslı kampaniyaların vüsət aldığı bir şəraitdə sayıq olmağa çağırış edilib. Qeyd edək ki, bundan öncə İsrailin Azərbaycanda və Gürcüstanda hər hansı məqsədlə xidmət edən hərbiçilərinə bu ölkələri tərk etmələri barədə çağırış etdiyi iddiası yayılmışdı.